Amerika Birleşmiş Ştatlarında baş verən son hadisələrdən sonra rəsmi Vaşinqton Kapitoliyada təhlükəsizliyi gücləndirmək üçün yüzlərlə Milli Qvardiya üzvünü sözügedən binaya yerləşdirib. Milli Qvardiyanın silahlı qoşunlarının gücləndirdiyi və girişdə metal detektorun quraşdırıldığı Kapitoliyada təhlükəsizlik tədbirlərinə ciddi nəzarət edilir. Lakin sosial şəbəkələrdə yayılan görüntülər nəinki Birləşmiş Ştatların, bütün dünyanın diqqət mərkəzinə çevrilib. Görüntülərdə Milli Qvardiya əsgərlərinin Kapitoliya ziyarət mərkəzinin içərisində yatdığı əks olunub. Bundan başqa Kapitoliya ərazisi 7 metrlik çəpərlərə bürünüb. Qeyd edək ki, qarşıdakı günlərdə bölgədə 15 min qvardiya üzvünün yeni seçilən prezident Joe Bidenın and içmə mərasimi ilə əlaqədar hüquq mühafizə orqanlarına dəstək olmaq üçün vəzifələrini icra edəcəklər. Nərmin Aydınqızı, Baku TV.